Milli komandamızda daha hansı itkilər var? Bir qədər bu haqda məlumat verim. Bəhul Mustafazadən artıq qeyd etdi. Mərkəz müdafiəçimiz zədəldir. Bu arada millimizi hücumu təhlükəli alına bilər. Qapı qarşısı ötürmə. Relat Tadaşı və sabahçıla. İsrail komandasının müdafiədə kobud səhvi və erkən gol artıq oyunun 35-ci dəqiqə saniyəsində Renat Tadaşov hesab açı. Komandamız qoruyu saxlaya biləcək. Burada Özəncan ötürməsi. Renat Tadaşov qapçı ilə üzbəüz qalır və topu 2-3 dəqiqə göndərir. Əlbəttə hər şey İsrail komandası müdafiəçisinin səhvindən başlamışdı. Burada artıq ötürmə anını bizə təqdim edirlər, amma buna qədər artıq bəli, İsrailin İsmail İbrahimli Sərtan Taşqın. Sağcantı topladı, Sərtan Taşqın irəlməyə çalışır. Ey futbolçunun keçdi, Sərtan Taşqın sürət yığır, mərkəzə doğru bir qədər getdi. Gəlməyə daçı istiqamətdə ötürmə, Özəncan qapıya doğru zərbəsi, amma o qədər qüvvətli alınmır zərbə və sur topu tutdu bu. Hücumları Qabi Kinikovski üzərində qurulur. Maqabi Netanya klubuna çıxış edən futbolçu Dosa istiqamətə təhlükəli ötürmə. Dosa müdafiəçinin önündən götürdü, qapıya doğru zərbə. Təkrar zərbə və hesab bərabərləşir. Hesab bərabərləşir. Weisman hesabı bərabərləşdi. İsrail komandasının heyətində oyunun 30-cu dəqiqəsində. Weisman budur. Dosa topu qəbul etdi. Orada Anton Krivatsyuk da sürüşür. Qapıya doğru zərbə və Elton Turabov düzü qınır. Kamran İbrahimov ki, belə qaytarma olmaz topu. Amma Elton da sürətdə uduzdu. Və görə indi bu cəlmə zərbətisini necə yenə etəcək? Kohen onun qapı qarşısı ötürməsi. Krivatsyuk bir qapı doğru zərbə və yeni təhlükəli vəziyyət yaranır cəlməkdən çamızda. Amma Weisman'ın vurduğu topu qapçı Kamran İbrahimov tuta bildi. Kəfəz də çıxış edirdi vaxtı ilə elə oradan da. Portugaliya yollanmışdır. Renat Tadaşov topu qəbul etdir. Renat Tadaşov. Renat Tadaşov müdafiəçini keçir qapıya doğru zərbə. Amma top qapının üstündən keçir. Təkbətək mübarizələrdə çox effektli bir hücumçudur Renat Tadaşov. Biz elə onu Macaristan milli komandası ilə yoldaşı oyununda da görmüşdük. Bakıdakı görüşdə, həmin maçda da o qollardan birini sinəsi ilə vurmuşdu. Yerli ötürmə, yenidən Dasa. Topu ələ keçirir, Dasa çox texnikal futbolçudur. Yantan Kohen, qapıya doğru zərbə Kamran İbrahimov. Topu geri qaytarır, ancaq İsrail komandasının hücumu davam edəcək. Təhlükəli alına bilər, sol ucundan qonaqların hücumu cəlməkdən çasına doğru ötürmə. Başlı zərbə alınmır. Təhlükəli alına bilər hücumuz. Ancaq yenidən topu Fəhminə qaytardı. Cərməkdançasında İsmail İbrahimli və Renat Tadaşov var. Yerlə ötürmə qapı qarşısında indi fırlanaraq qapı dəyik zərbə indirmək lazımdır. İmkan axtarır zərbə üçün İsmail İbrahimli. Amma təəssüf ki, zərbə istənilən kimi alınmır. Dəyik alınmır. İsmail İbrahimli idi bu. 16 nömrəli futbolçu. Qarabağ klubunda çıxış edir İsmail İbrahimli. Baxırıq təkrara. Bir xeyli imkan axtardı. Nəhayət ki, çönərək qapıya doğru zərbə indirə bilər. Yontan Kohen topun arkasındadır. Cərməkdən çası ötürmə başı qapıya doğru zərbə Kamran İbrahimov və bəxtimiz gətirir, bəxtimiz gətirir. Weisman dublunu rəsmiləşdirə bilərdi. Barış meydan daxil olur. Gəlin bu cərmə zərbəsini izləyək. Görək necə alınacaq. Qapıya doğru zərbə top. Kamran İbrahimov yerindədir. Yaxşımız yaxşı oynayır. Heç kimə dəyməmişsi. Bu isə bir qədər əvvəlki epizodun təkrarı. Kamran İbrahimovun əla seyvi. Tıxal toplayıb və qrupda bizdən bir pillə öndədir. Qapçı Tsur. Və presi gözlətçəsi verir Fəhmin. Topələ keçirdi Fəhmin Vural Bəli. Qapçı da keçir. Penalti olacaqmı? Bəli hakim 11 metrlik nöqtəni göstərir. 11 metrlik nöqtəni göstərir oyunun 84-cü dəqiqəsi. Fəhmin Murad Bəlinin əla oyunu sayəsində penalti qazanırıq. Və burada əlbəttə ki, İsrailin müdafiəçisi Kobud Səhvi yol verdi 4 nömrəli Nakmiyaz və Fəhmin Murad Bəli sürətlə topu onun alıb sürətlə cəlb meydançasından daxil oldu. Baxırıq bir daha təkrara əla aldı topu ondan. Fəhmin cəlb meydançasından daxil oldu və burada artıq Tsur qaydanı pozur. Ziyazov yerinə yetirir. Penalti zərbəsindən Azərbaycan milli komandasının heyətində oyunun 85-ci dəqiqəsi. Ziyazov və qapçı Asaf Tsur. Ziyanın qapıya doğru zərbəsi Asaf Tsur. Oy, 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 oy. Asaf Tsur, İsrail milli komandasının qapçısı topu qaytara bildi. Çox məhzdir Ziyazov əlbəttə yerlə qüvvətli zərbəyə topu qapıya göndərmək istəyirdi, amma İsrail komandasının qapçısı topu istiqamətini tapdı və bu zərbəni dəf edə bildi. Təəssüf!